Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Bugün səhər saat 06:30 radələrində Yevlaxdağdan Laçın yolunun Ağdam rayon ərazisindən keçən hissəsində Bakı şəhər sakinin Rəsul Qafarlının idarə etdiyi Mercedes Vito markalı avtomobillə Xankəndi şəhəri istiqamətində hərəkətdə olarkən idarə etməni itirərək yol nişanına çırpılıb. Global Info az məlumat verir ki, bu haqda Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan qeyd edilib. Nəticədə sürücü qafarlı və avtomobildə sərnişin qismində olan Bakı şəhər sakini Elxan Səmədov müxtəlif dərəcəli bədən xəsarətləri alaraq xəstəxanaya müraciət ediblər. Faktla bağlı araşdırma aparılır. Əlavə edək ki, Elxan Səmədov Peşəkar Futbol Liqasının prezidentidir. Trendin xəbərinə görə mikroavtobusda qəzaya düşənlər Peşəkar Futbol Liqasının əməkdaşları olublar. Elxan Səmədov Liqanın prezidenti, Aslan Şahgəldiyev isə vitse prezidentidir. Ağdam rayonun 1-ci 4 yol qəsəbəsində maneəyə çırpılması nəticəsində xəsarət alanların sayı 6 nəfərə çatıb. Onlar Bakı sakinləri 1984-cü il təvəllüdlü Abdullayev Sənan Məstəlioğlu, 1974-cü il təvəllüdlü Səmədov Elxan Zakiroğlu, 1982-ci il təvəllüdlü Qafarlı Rasim Məmməd Rəsuloğlu, 1981-ci il təvəllüdlü Şahgəldiyev Aslan Yadigaroğlu, 1990-ci il təvəllüdlü Abbasov Elgiz Rafiqoğlu, 1981-ci il təvəllüdlü Hacı Məhərrəmov Zaur Tahiroğludur. Xəsarət alan şəxslər Bərdə rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Hazırda xəsarət alan şəxslər Bakıya göndərilir. Mikroavtobusda qəzaya düşən şəxslərin Peşəkar Futbol Liqasının əməkdaşları olduğu qeyd edilir.